Dəyər dostlar, bu gündə sizə buraxılışa uyğun bir sual-cavab videosu təqdim edirik. Bu videomuzun həm 9-lar, həm də 11-lər bəhrələnə bilərlər. Demək, ondan öncə mən bəzi məlumatları deyim. Bizim bu yaxında inşallah sürət qruplarımız açılacaq ki, həmin qruplara qoşula bilərsiniz. Bu yaxında deyəndə təxminən yanvar ayında bu birinci məsələ abituriyentlərə aiddir. İkinci məsələ, aşağıda link görəcəksiniz. Ödənişsiz WhatsApp qrupumuzun linki bir qrupda olub, artıq ikinci qrupu açmışıq və ikinci qrupdan sonra dərhal dərslərə başlayırıq. Dərs nə deməkdir? Yəni o qrupa deməli testlər atılacaq. Test atılandan sonra onun izahı, deməli cavabları atılacaq. Daha sonra mətnlər atılacaq və onların cavabı. Gücümüz çatan vaxtda izahını da göndərəcəyik. Eyni zamanda həftədə bir dəfə canlı yayım nəzərə tutmuşuq ki, həmin canlı yayımları da həmin qrup üçün ayrıca açacağıq. Belə düşünə bilir, kifayət qədər böyük fayda əldə edə biləcəksiniz. Həmin WhatsApp qrupumuzdan aşağıda link var. Əgər linkdən keçid edə bilməsiniz, orada nömrə qeyd olunacaq. Nömrəyə yazırsınız ki, salam mənə ödənişsiz qrupa əlavə edin. Və salam, eyni zamanda yanvar və ya dekabr ayı üçün açacağımız sınaqlar qrupumuza qoşula bilər. Sınaqlar qrupunun ödənişi minimaldır, yəni 15 manat ödəyəcəksiniz və siz bu 15 manatın həm mətn testləri, həm dil qaydası testləri əldə edə biləcəksiniz. Sınaqlar qrupu hər bir fənn üçün var bizə, yəni buraxılış fənnlərinin hər biri üçün var, qoşula bilərsiniz. Bir fənn üçün qoşulma xidməti 15 manat aşağıdakı nömrəyə yazıb əlaqə saxlaya bilərsiniz. Başlayaq sual-cavaba. Müəllimlər də yəqin ki, bu videonu izləyirlər. Müəllimlər üçün dekabr ayında olacaq. Filoloq qruplarımıza, eyni zamanda ibtidai qruplarımıza qoşulmaq mümkündür. Qeydiyyatdan keçin, sonra yer olmayacaq. Ya Allah, başladıq. Və videomuzun da bəyənsəz xoşunuza gəlsə, abunə olmağı tıq eləməyi yaddan çıxarmayın. Birinci sual. Biz məktublaşdıq cümləsində. Məktublaşdıq cümləsində. Feilin qrammatik məna növü nədir? Biz məktublaşdıq cümləsində feilin qrammatik məna növü nədir? Əgər qarşılıq biləcəyi növ deyirsənsə, səhv elədin. Baxın, sözün kökü məktubdur. Məktub, məktublamaq deyə bir söz yoxdur. Laşdı, dıqı. Bilirsiniz ki, qayda uşaq ış və ya ışı olmadan düz elə bilməz. Deməli, nədir məktublaşmaq? Altdan, yəni feil olmayandan düz elən bir feil varsa, deməli, məlum növdədir. Məktublaşmaq da nədir? Məlum növdədir. Yəni, məzmuna yox, şəkilciyə var. Şəkilci yoxdursa, deyirsən ki, məlum növ. Getdi. Yəni, iş qarşı-qarşı icra olunsa da, məsələ, heç bir daxili yoxdur. Deyirəm, danışdıqdan sonra gəl. Danışdıqdan sonra gəl. Verilmiş cümlədə zərflinin ifadə vasitəsi nədir? Nə idi? Gəl, nə zaman gəl? Danışdıqdan sonra zərflinin ifadə vasitəsi nədir? Cavablar ola bilər, məsələn, feili bağlama ola bilər, feili sifət ola bilər, nə bilim, başqa cavablar ola bilər. Düzgün cavab əslində nədir? Gəlin, baxaq, danış sözün kökü dıq üstə gəl, mənsubiyyətlə danışdığım məsələ. Belə bir feili sifət eşitmişsiniz. Dıq üstə gəl, mənsubiyyətlə olan bir feili sifət. Bilirsiniz. Eyni zamanda dıq üstə gəl, mənsubiyyət olduğu kimi dıq üstə gəl, hal da var. Danışdıqdan, deməli, nədir? Feili sifət yaratdı. Düzdür mü? Bu birinci məsələ. İkinci, feili sifət qoşma ilə işlənə bilər. Amma bu hal feili bağlamada yoxdur. Qeyd dəftərinizə əlavə edin, feili bağlama qoşmalarla işlənməz. Sonra, feili bağlama şəkilçisi, məsələn, danışdıqda məlum oldu. Nə zaman məlum oldu? Danışdıqda məlum oldu. Feili bağlama şəkilçisi dıqdadır, dıqdan deyil. Bəs bitişdiricidir mi? Nı nədir? Heç nə. Yəni, əgər dıqda feili bağlamadırsa, o zaman nıya nə deyəcəksin? Deməli, bu nə imiş? Dıq üstə gəl, dan çıxışlı hal imiş. Vəssalam. Deməli, bunu heç bir halda feili bağlama demək olmaz. Bunu da xatırlamış olduq. Gecədən xeyli keçmiş. Oyandıq. Nə bilim, gəldi gecədən xeyli keçmiş, gəldi. Sual verirəm, soruşuram ki, verilmiş cümlənin sintaktik təhlili nədir? Gəldi. Kim? O, nə vaxt gəlib? Gecədən xeyli keçmiş. Hə?
İndi əsas sualımız budur ki, verilmiş cümlədə zərfliyin ifadə vasitəsi nədir? Zərfliyin ifadə vasitəsini bilməkdən ötürü, sən təbii ki, bura nəzər salacaqsan, bura nəzər salacaqsan. Və buradakı mışın nə olduğunu bilməlisin. Sən mışı sadəcə feil sifət şəkilçi olaraq əzbərləmirsənsə, bu yaxşı olmayacaq. Sən onun mahiyyətini tərk eləmirsən. Yeri gəlində birini çıxarıb, digərini yerinə qoymağı bacarmalısın. Məsələn, necə? Gecədən xeyri keçən gəldi. Görsən, olmaz. Özü, deməli, hə, məsələ burada nə imiş? Bu mışı başqa bir şeyin əvəz eləyəcəm. Feili bağlamayı əvəz eləyəcəm. Gecədən xeyri keçəndə, keçdikdə, keçincə, keçərkən. Düzdür mü? Zaman bildirən digər şəkilçilərlə əvəz eləyəndə görürəm ki, bəli, mış burada zaman bildirdi. Onu əvəz eləyən sinonimlərin feili bağlama şəkilçi olduğunu nəzərə alaraq, bunu əsas götürərək, mışa da mən feili bağlama şəkilçi deyəcəm. Daha düzgün adı deyəcəksən ki, feili birləşmə ilə ifadə olunub. Feili birləşmənin ifadə vasitəsinə deyəcəksən ki, feili bağlama tərkibi. Cavab, feili bağlama tərkibi. Sonra, oxuyursa, sa, itirsə, sonra nə var burada? Varsa, mümkünsə. Yazım, mümkünsə, nəsə də. Bu tip sözləri yazmışam, ya bu sözləri yazmışam. Deyirəm ki, verilmiş cümlə oxuyursa, itirsə, varsa, mümkünsə. Sözlərindən hansı feilin şərt şəklindədir? Baxın, oxuyursa, itirsə, varsa, bir də mümkünsə. Hansıdır? Gəlin, baxaq. Oxuyursa sözündə, ümumiyyətlə bilirsiniz ki, bir sözdə feilin iki şəkli olmaz. Yəni, burada, buradakı sağlar yəni nədir? Ümumiyyətlə, sual belədir ki, bu sözlər feilin hansı şəklindədir? Oxuyursadır, itirsədir, varsadır, mümkün. Hər birinin sağ olduğu nəzərə alaraq, biz bəzən onu şərt şəkil deyə bilərik. Bəs əslində, elədir yoxsa elə deyil, gəlin, baxaq. Bir sözdə iki şəkil şəkilçisi olmaz. Yəni, iki şəkilin əlaməti ola bilməz. Ya xəbərdir, ya şərtdir. İkisi də olmayacaq bir arada. Oxuyursa, oxu sözün kökü. Or nədə zaman? Zaman olduğunu qəbul edirsən, edirsən. Zaman olduğunu qəbul etdinsə, artıq sən onu xəbər şəklindən başqa bir şey deyə bilməzsən. Deməli, bu söz nədir? Xəbər şəkli. Bəs buradakı sa nədir? Buradakı saya da bir zəhmət şərt şəkli deyəcək. Ümumiyyətlə, yadda saxlayın. Şərt şəklindən qabaq, bütün şəkillərdən qabaq. Maqmək artırmaq mümkündür. Oxuyurmaq demək olmur. Deməli, nədir bu? Şərt şəkli deyil. İsə də. Hə, itirsə dedim mən tələffüzdə. İtirsə demədim. Ona görə bunu nə götürəcəksiniz? Xəbər şəkil götürəcəksiniz. İtirsə. Düzdür? Yəni, bu da nədir? Xəbər şəkil. Hə, desə ki, itirsə, o zaman vurğunu üzərinə qoyur. Narahat olma. İtirsə desə, vurğunu bura qoysa, sənin üzərinə qoysa, deyəcəksən ki, bizə deyək xəsərdən qalmaq qümək çartırmaq. İtirmək deyə bilirəm. Düzdür? Nə etsə? Görsünüz, bax, burada sə var. Deməli, nədir şərt şəkil? Nə edirsə? Deməli, burada nə var? Zaman. Deməli, zamansa xəbər şəkildir. Məsələn, bu cürdə tapa bilərsiniz. Sonra gəldi nəyə? Varsa. Mən bunu varsa demədim. Varsa, yəni gitsə, varmaq mənasını demədim. O zaman olar dışarı şəkildir. Mən bunu varsa dedim. Varsa dediyimiz üçün buna heçsin. Deyəcəksin, isə hissəcək. Çünki şərt şəkili birbaşa feilə qoşur. Var isə, var sözü feil deyil. Var, feil deyil. Məsələn, yoxdursa, feil deyil axı, isə də. Sonra, mümkünsə, buradakı sağda, deməli, şərt şəkil deyil. Çünki şərt şəkili feilə qoşulur. Vardır, mümkündür, bunlar feil deyil ki. Niyə şərt şəkil deyilsin? Deməyəcəksin. Bəs nədir? İsə də. Bu da belə. Növbəti məsələ, növbəti sual, deməli, öz xəttimi özüm oxuya bilmirəm. Düşünə bilmək böyük nimətdir. Bilmək böyük nemətdir. Nədir nemətdir? Nə? Düşünə bilmək. Sual budur ki, mübtədanın ifadə vasitəsi nədir? Məsdərdir, yoxsa məsdər tərkibidir? Feili birləşmədir,
yoxsa nitq səsidir? Sualımız belədir. Mübtədən ifadə vasitəsi nədir? Konkret cavab verməlisiniz. Gəlin baxaq. Düşünə bilmək bütövlükdə, məsələn, deyirəm, o düşünə bilir. Bilmək sözü özündən qabaq AE şəkilçili feylə qoşularaq nə edə bilir? Mürəkkəb feil yarada bilir. Deməli, düşünə bilir nədir? Mürəkkəb feil. Mürəkkəb feildə tək başına, əvvəlində söz olmadan, çünki bu bir sözdür axı, mürəkkəb feil. Mürəkkəb feillər demədim, feil dedim, bir dənədir. Bir. Bir nitq səsi də tək başına məsdər tərkibi, nə bilim, feil sifət, feili bağlama tərkibi, yəni feili birləşmə yarada bilməz tək başına, tək daxil. Tək başına necə komanda yarada bilərsin? Təksən axı. Düzdür? Deməli, bu da nədir? Heç bir halda tərkibi, yəni məsdər tərkibi olmayacaq. Məsdər tərkibi deyilsə də feili birləşmə olmayacaq. Mübtədənin ifadə vasitəsi məsdər və yaxud feil deyə bilərsiniz. Fərq yoxdur. Yəni, feili birləşmə və ya məsdər tərkibi deyə bilməzsiniz. Desə ki, bunu düşünə bilmək, o zaman bunu sözünə görə artıq bunu bir, düşünə bilmək iki. İki dənə söz varsa, artıq orada məsdər tərkibi olacaq. İki leksik mənası olan söz. Bu da getdi. Növbəti sual. Qaçaq sözünü neçə cür təhlil edə bilərsin? Qazaq, qaçaq. Sözün kökü qaç, qaçaq nə bilim, adam, qaçaq əskər. Qaç sözün kökü, aq leksik. Deməli, nədir bu? Sifət. İkinci, qaçaq. Vaxt itirmədən qaçaq. Təklif edir. Təklif isə əmr, xahiş, məsələ, təklif. Bunlar nədir? Deməli, əmr şəkli. Və səlam, qaç sözün kökü, aq da qramatik əmr şəkli. Deyirəm ki, imkan ola, burdan qaçaq ə. Kaş imkan ola, buradan qaçaq. De ki, buradan fürsət ola, qaçaq. Hə, burada artıq nə olur? Qaç sözün üçün. Qaç, a, q. A var, arzu şəkli, bu da şəxs sonluğu. Bir də olur, arzu şəkli. Bir dəfə iki qramatik, bir dəfə bir qramatik, bir dəfə də kök və qramatik. Kök və leksik. Görürüz, üç fərqli formada təhlili mümkün oldu. Sonra sən gələndə löhəyə yazdığım bu hissəni, yəni bu ifadəni, ifadə də deyə bilərik, deməyə də bilərik. Yəni, cümləni necə tamamlasaz, mən başladığım bu cümləni, siz necə tamamlasaz, tərkib yaradar. Növbəti sual isə budur ki, cümləni necə tamamlasaz, tərkib yaratmaz. Yəni, feili bağlama tərkib yaratmaz. Gəlin, baxaq. Əgər sən sözü xəbərimizlə uzlaşacaqsa, tərkib yaratmayacaq. Uzlaşmayacaqsa, tərkib yaradacaq. Baxa, sən gələndə deyərsən, sən nə edərsən, deyərsən, kim? Sən, mübtəda, bax, sən deyərsən. Nə vaxt deyərsən? Gələndə deyərsən. Xəbərimiz mübtəda. Deyərsən, kim? Sən, nə vaxt gələndə? Düzdür. Sən gələndə, burada nə nədir? Tərkib yaratmaq, bu cür. Bax, sonu sən olarsa, şəxslər uyğunlaşarsa. Sonra deyirəm, sən gələndə gec idi. Gec idi nə vaxt? Sən gələndə. Bu zaman isə artıq feili bağlama tərkib yaratdı. Və yaxud sən gələndə bildim. Nə etdim bildim? Bildim kim? Bildim kim? Mən. Bildim kim? Sən ola bilməz axı. Bildim. Nə vaxt? Sən gələndə. O zaman olur nə? Feili bağlama tərkib. Yəni, bildim olsa, gec idi olsa, olacaq feili bağlama, yəni burada olacaq feili bağlama tərkibi. Deyərsən olanda isə, deyərsən, oxuyarsan, danışarsan, görərsən. Yəni, sənlə uzlaşa bilən söz olarsa, bu zaman deyəcəksən ki, heç sən feili bağlama tərkib yaratmadı, adicə feili bağlama işləndi. Vəssalam. Növbət sual. Doyunca, bunu deməyəcəkdim, bunu saxlayıram növbət dərsə. Görüncə sevindi. Görüncə sevindi. Nə etdi sevindi? Kim sevindi? O sevindi. Nə vaxt sevindi? Nə vaxt sevindi? Bizi görüncə. Bu zaman bizi olsa əvvəlində deyəcəksin ki, feili bağlama tərkib yaratdı. Deməli, nə zaman sevindi? Bizi görüncə. Bizi görəndə, bizi görərkən feili bağlama nə bildirdi?
zaman məzmunu bildirdi. Tutaq ki, yazıb. Bizi görüncə sevindi. Sualım budur, növbət sual. Bizi görüncə sevindi. Feili, daha doğrusu, zərfliyin ifadə vasitəsi nədir? A variantına yazıb ki, feili bağlama. B variantına yazıb və yaxud Y-yə yazıb ki, feili bağlama tərkibi. Feili bağlama seçsən, səhv. Çünki feili bağlama deyil axı bu. Feili bağlama tərkibidir. Sən 5 kitab alıb necə 1 kitab deyə bilərsən onu? Düzdür? Necə çoxu azalda bilərsən? Bu da çox tərkibdir. Necə onu azalda bilərsən? Düzdür mü? Çünki o tərkib çox vacib bir məsələdir. Həyatınız boyu sizə lazım olacaq. Yəni, imtihanlar zamanı sizə lazım olacaq. Yəni, tərkib olmadan feili birləşməni müəyyən etmək olmaz. Bu belə. Sonra, yaşca səndən böyükdür. Xəbərə nə sual versən? Yaşca nədir böyükdür? Nədir o sual versən, elə səhvə burada elədir. Nə deməyəsən? Necədir böyükdür? Sifətdə nədir sual yoxdur axı? Necədir deməyəsən? Necədir böyükdür? Gəlin buradakı canı tapaq. Canı tapaq. Can nədir? Hə, sən onu nə düşünə bilərsən? Mən nə bilim, nə düşünə bilərsən? Can nədir orada? Hə, baxırıq. Canla bağlı öyrəndiyimiz müxtəlif qaydalar var ki, onlardan tətbiq edə bilərik. Yaş qədər, yaş görə, nə bilim nə. Bu cür isə alınmaz. Amma qoşmanı əlavə edən zaman qoşma əlavə edirsənsə, yerinə əlavə elədiyin qoşma öz xüsusiyyəti ilə bir yerdə gələ bilər ora. Məsələn, tox qədərə əlavə edirəm, qədərə əlavə edirəm. Yaşına qədər olmur, yaşa qədər olmur. İndi gəlin görənə əlavə edək. Görə adətən nə ilə işlənir? Yönlü anlayışlar da. Belə deyə bilərəm. Yaşına görə böyükdür. Özdür. Quruluşca sadədir. Quruluşuna görə sadədir. Mənaca fərqlidir. Mənasına görə fərqlidir. Və yaxud mənaya görə fərqlidir. Yaşa görə böyükdür. Və yaxud yaşına görə böyükdür. Və sadəm, bu zaman buradakı canı da götürəcəksinə qoşma. Sonra, olduqca nədir? Necədir? Maraqlıdır. Olduqca maraqlıdır. Olduqcanı nə götürəcəyiz? Gəlin baxaq. Nitq səs baxımına nə deyəcəyiz buna? Olduqcanın yerinə nə qoya bilərəm? Çox qoyaram. Lap qoyaram. Sonra. Bəs edəyəm. Və buradan nəyi bilirəm? Maraqlıdır. Maraqlıdır, heç maraqlıdır. Onu bitirəm, çox maraqlıdır, lap maraqlıdır. Olduqca maraqlıdır, dedikcə maraqlıdır. Və bu zaman nə olur? Hə, olur ədat. Ədat. Çünki sifəti, yəni sifəti neynədir? Qüvvətləndirir, mənasını qüvvətləndirir. Və çoxaltma dərəcəsində təşkil edən, yaradan bir, deməli, ədat oldu. Eyni zamanda yox. Növbəti suallara gələn baxaq. Vurğusu 1, 2, 3. Üçüncü hecaya düşən təmiz lədin sözü felin hansı şəklində işlənir və quruluşca növü nədir? Gəlin baxaq. Təmiz sözün kökü, təmizlə, təmizlət, sən təmizlət, bu da in. İn görürsünüz, birbaşa feili artırılıb. Deməli, nədir bu? Əmir şəklidir. Birbaşa feili artırılıb. Yəni, siz təmizlədin. Deməli, nə olacaq bu? Əmr şəkli. Desək ki, sən təmizlədin, bu zaman şuhudi keçmiş zamanda, şuhudi, yəni keçmiş zaman varsa, deyəcəksən xəbər şəkli. Hal-hazırda əmr şəkli. Hə, indi sual, növbət sualsa budur ki, bu söz hansı məqamda şuhudi keçmiş zaman olanda sadə olar, yoxsa əmr şəklində, yəni xəbər şəklində, yoxsa deməli, əmir şəklində, yəni feilin hansı şəklində olsa bu söz sadə olar. Cavab əmir şəklində, xəbər şəklində və yaxud öz cavabınız. Öz cavabınız başqadırsa, onu aşağıda yaza bilərsiniz. Bu da olsun sizə günün sualı. Girib aşağıdan oxuyacam və altından cavab yazmağa çalışacam. Və eyni zamanda, həqiqət bura kimi videonu izləmişsinizsə, deməli,
Cavabını yazırsınız. Cavabınızı yazırsınız. Cavabınızı yazandan sonra, kimin yazdığı izaha daha çox like, yəni bəyənmə gələrsə, həmin istifadəçi bizdən kitab əldə edə biləcək. Bizim aşağıda WhatsApp qrupumuz var. WhatsApp qrupumuza daxil olandan sonra orada mənim şəxsi nömrəm var. Həmin nömrəyə yazarsınız, göndərirsiniz ki, bəli, mən düzgün cavab yazmışam, ən çox like da mən almışam. Gəlirsən İndiv Akademiyaya, məndən imzalı kitabı alırsan, məndən bir dənə selfie çəkdirirsən, çıxıb gedirsən. Yaxşı, istəsəz bunu eləyə bilərsiniz. Çox da gözümüz atır, deyəsən, nəhəm, gəl burada, şəkəz açarsın, təsəvvür edin, kimsin də belə deyir. Təsəvvür nə edirəm, gəlir deyirsə. Belə, və sən, bir də tək o yox, aşağıdan bir şərh yazırsınız, Kimin yazdığı, yəni istədiyiniz dərslə bağlı hər hansı bir fikrinizi yaza bilərsiniz. İstədiyiniz bir şərhi yazırsınız, və yaxud da bizim tövsiyə videolarımızdan filan xoşunuza gələn hər hansı bir cümləni oraya yazırsınız, belə maraqlı bir cümlə varsa əgər, yoxdursa heç nə, özünüzdən yazırsınız. Cümləni yazırsınız, kimin yazacağı şərhə daha çox like gələrsə, həmin istifadəçi də bizdən gəlib kitab hədiyi ala biləcək. Unutdum bax deməyə, bu bizim 9-cu siniflər üçün olan kitabımızdır ki, 9-lar bu kitabımızdan artıq mağazalarda da alıb istifadə edə bilərlər. Bütün rayonlara poçt vasitəsilə göndərə bilirik. 11-lər də bu axşam bizim bu kitabımızdan alıb istifadə edə bilərlər. 100 mətn var. Yəni ikisindən istifadə edə bilərsiniz. Heç bir ziyanı yoxdur. Burada da kifayət qədər həm dil qaydası, həm də mətn var. İstifadə edə bilərsiniz. Hələlik bu qədər. Özünüzə yaxşı baxın. Kanalımıza abunə olmağı, tıqqələməyi yaddan çıxarmayın. Sağ olun.